Salam YouTube izləyicilərim, xoş gördük hər birinizi. Gördüyünüz smart qlavo ilə sizin qarşınızdayam. Ölçü 2.40-ın 1.50-yə. Deməli, ölçü necə ölçülür? Balaca qolun üzərindən bu qolun üzərinə 2 metr 40 santimdir. O spinkanın arxasından bu qabağına qədər 1 metr 50 santimdir. Bu istiqaməti mörtv şəklində bağlıdır, mörtvdür. Bazası yoxdur. Amma bu şəkil kitab şəklində açılır, altı bazadır. Yataq kimi də istifadə eləmək olur. Bura bazasıdır. Və belə deyəndə bir nəfər yataq kimi də istifadə eləyə bilər. Və yaxud da bunu açmadan bir nəfər orada uzanaraq televizora yaxud telefonla oynamaq üçün əlverişli deyil. İki yastıq şəhər içi də çatdırılma, pulsuz, qiyməti 330 manat. İstənilən rəngdə, istənilən ölçüdə də sifariş qəbul olunur. Əlavə məlumat üçün 055 855 11 12 nömrəsindən əlaqə saxlayarsınız.